İsrailin Azərbaycandakı səfəri Twitter paylaşımı edib, şəkli görün. Deməli, yazıb: "Dostlar, bu ara hansı kitabı oxuyursunuz?" Maraqlısı odur ki, səfirin əlində olan kitabın adı "Təbrizin Sehrli Nağılları" adlanır. Necə şərh edirsiniz bunu? Mən hesab edirəm ki, bu İran İsrail səfərinin bu açıqlaması İran'a bir mesaj olsa da, həm də İran'a bir e, məzənnə vermək siyasətidir. İran bizi e, siyonist rejim və siyonist rejimlə əlaqəsi kimi dəyərləndirir, doğrudurmu? Bəli. Bakı hökuməti hə bir siyonist rejimdir deyir. Doğrudur? Bəli. İndi bu səfir bu açıqlamanı bu şəkildə yayana sonra İran bunu götürüb yayacaq ki, gördünüz? Biz deyəndə ki, bu siyonist rejim buranı idarə eləyir. Bir çoxları görə inanmırdı, amma görürsüz ki, fakt ortadadır. Əslində, dedim ki, mən sizə bir şey deyim. Hansısa bir ölkənin səfərinin bir paylaşımda bulunması İranlıyan arasında. E, bu səfir İran kimdir, nə istəyirsə. Yox, bu səfir e, bu açıqlamasını 5 gün öncə qabaqda verə bilər. Bu gün bilirsiniz ki, Xamneyinin bu açıqlamasından sonra bu e, İsrailin bu səfərin açıqlaması əslində qalanda e, İranə bir cavabdır, açıq dəyiş. Bu bir gerçəkdir ki, o niyyətlə verir ki, o niyyətlə verir ki, İranə desin ki, biz fəqiddin ağullarıqdan. Sən nağırlar danışsan da biz Azərbaycan yanındayıq mesajını verir. Həndə Təbrizin sehrli nağulları. Hə, sehrli. Yəni sizin bütün fırlaqlarınızı biz bilirik anlamdadır. Təbii ki, bilirlər. Siz bilirsiniz ki, bu gün mən dəyərdim ki, İran Azərbaycan da nə qədər güclü, güclüdürsə, gəlin açıqlanıraq ki, İsrail İranda çox güclüdür. Siz elə-belə düşünmürsünüz ki, İsrail İran İsrailə təbiq qarşı dövlətdir, Amerika qarşı dövlətdir. Onları hər ə, tədbirlərində ölümlə nədə edəyirlər. Gerçəkdə də topluma qarşı hazırlayırlar. Eyni zamanda İsrailin ən çox örgütdəndiyi dövlət də və ən çox içinə sızdığı bir dövlət də dövlətlərdən biri də məhz İranın özüdür. Bunu İran da gözəl başa düşür, bilir. Amma bu gün təbii ki, İsrail bu mesajı verməklə öz dövlət və milli maraqlarına do siyasətində doğru məntiqlə hərəkət ediliblər, öz maraqlarına. Amma Azərbaycan anlayışında bu yanlış bir e, e, yanaşmadır. Biz onu sözümüzü deməli niyə İsrailin e, səfirin bu açıqlamasını bizim toplumda aldatmaq üçün vasitə kimi istifadə etməyə bilirlər. Həm də Türkiyədə bilirsiniz ki, müsəlman ölkələrində qüds məsələlərinə görə həssas e, Şiə e, İran kimi müsəlman olmaqdansa hələ biz onu tam toplumumuza izah, izah edə bilmədiyimizə görə bu günəz biz Azərbaycan xalqında İranın gerçək mahiyyətini ortaya qoymadığımız halda Azərbaycan aparıcı siyasi partiya rəhbərləri ocaq nicada ağa deyirsə məşədilər həcələr deyirsə və eyni zamanda İranın burdakı ələmanlarını siyasi partiya rəhbərləri insan hüquqları pozulur, azad fikirliyin qarşısı alınır deyib əslində İran siyasətinin mahgizli ma mahiyyətinin yanında olduqlarını sərgiləyə bilirlərsə, eyni zamanda Azərbaycan Məclisində oturan 120 deputatdır, millət vəkilindən Zahirbəş bu gün İranın ixticaz siyasətinə qarşı beş millət vəkili danışmırsa, qal heç biri danışmır. Ən azı ikisi üçü danışdı indiyə kimi. Eyni zamanda bizim dini işlər üzrə komitə Ramaz Mehdiyevin nağılları üzərində İranın Azərbaycanda dini fəaliyyətinə geniş meydan açırsa və komite ona qarşı dirəniş siyasətini qura bilmirsə və Azərbaycanın dini bütün dini idarələri İran tərəfindən işğal olunursa, olunursa belə bir durumda dövlət olaraq biz İranın qarşısında dik duruş sərgiləyə bilmiriksə Biz artıq İsrailin səfirin bu açıqlamasının zamansız olduğunu deməli məsuliyyətində qalırıq. Çünki əhalinin hətta bəzi partiyalar qalxıb İsrailin səfirin açıqlamasını İranın haqlı olması kimi dəyərləndirə bilərlər. Çox təhlükəli məsələdir. Ona görə biz birinci Azərbaycanda İranın mahiyyətini açmalıyıq. Azərbaycanın bütün siyasi eliti elitası İsrailin haçansə Azərbaycanın hansısa bir daxili işinə, onun müstəqilliyinə, onun konstitusiya quruluşuna müdaxiləsini bir dəfə də olsun ifadə eləmir. Biz İsrailin Azərbaycandan dost olduğunu qəbul edirik. Biz hesab edirik ki, bir çox e, dəyər ki, e, dünya e, siyasətində Azərbaycan mövqeyini müdafiə olunmasında İsrail və dünya yəhudilərinin rolu böyükdür biz bunu qəbul edirik. Və eyni zamanda biz onu da qəbul edirik ki, etməliyik ki, İsrail İzra adı adınla, e İran fars şovinizmi Azərbaycanı vurmaq üçün vasitə kimi istifadə edə bilər. Niyə? Etməməliydi. Etməməliydi. Onu dostumuz İsrail nə bilər. Etməməyi çışdı üçün... Fransa da onun İranla nə daxil var? İran da dost Ermənistanın. Bəli, etməməliydi. Üçün... Bizim toplumumuz, bizim toplumumuz İranı tanımalıdır. İranı dost eləmir. O, İslam Cumhuriyyəti deyil. Bəli. Bəli, bəli. Mən bəli, ondan bəli. danışıram. Bizim Azərbaycan, bizim faciəmiz bilirsin nə dədədir? Hələ də İranın əhalinin 30%-i sevir. Niyə? Hələ də Azərbaycanına, İran üçün ağlayanlar var.